Gəncədə qətl edilən yeniyetmə Elgün İbrahimovun işi hələ də müəmmalı olaraq qalır. Mən bir neçə dəfə bu barədə danışmışam YouTube kanalımızın izləyiciləri üçün. Əslində bütün ölkədə danışılan məsələdir. Elgünün qatilləri hələ də tapılmayıb, amma mən Gəncə şəhərində danışılan versiyalardan birini sizin diqqətinizə də çatdırmaq istəyirəm. Bu, təkrar edirəm, versiyalardan biridir. Onun nə qədər dəqiq olduğunu deyə bilmərəm. Bu söhbət barədə mənə bilgi verənlər isə israr edirlər ki, bu hadisə məhz belə olub. Elgün İbrahimov yaşına görə çox savadlı və nümunəvi bir şagird olub. Bunu onun qiymət kitabçası da göstərir. Küçədə, məhəllədə də belə tanınan bir uşaq olub. Amma son zamanlar valideynlərindən gizlin, oğrun siqaret çəkməyi də varmış və bunun üçün o evlərindən xeyli aralıda xəlvət yerlər tapmağa çalışırmış. Növbəti dəfə belə xəlvət ünvanların birində o divarın mı ya hansısa bariyerin mi o tərəfində 2-3 nəfərin söhbətinə qulaq şahidi olur. Bunlar Gəncə polisinin əməkdaşları olub və öz aralarında narkotika ilə bağlı danışırlarmış. Sırf alver söhbəti və hətta biri o birinə narkotika bağlaması da çatdırırmış. Həmin anda Elgünün telefonuna zəng gəlir və narkotik sövdələşməsi aparan polislər bu səsi eşidirlər təbii ki, dərhal onu tapırlar, yaxalayırlar. Əvvəlcə telefonunu alıb sındırırlar, sonra isə onu döyməyə başlayırlar. Məqsəd bəlkə də əvvəlcə qorxutmaq olur, amma prosesin gedişində çox ehtiyatsız işgəncə zərbələrindən özləri də üşənirlər və onu öldürüb oralara atmağa qərar verirlər. Döyürlər. Sonra da üstündən maşın sürürlər ki, tamam, nəfəsi kəsilsin, canı çıxsın və meyiti orada atıb aradan çıxırlar. Bu versiya niyə mənim ağlıma batır? Ona görə ki, bu cür qətl hadisələrini peşəkar polis əməliyyatçılarının da dediyinə güvənsək, qısa müddət ərzində tapmaq olur. Yəni, hətta öncədən təşkil edilmiş cinayət hadisəsi olsa da. Bu durumda isə öncədən planlaşdırılan qəsdən söhbət gedə bilməz və ya çox az, sıfıra yaxın ehtimallardan biridir. Axı 17 yaşlı bir uşaq nə edə bilər ki, ona qarşı sui-qəsd planlaşdırılsın? Demək, bu hansısa təsadüfi bir mübahisənin nəticəsi ola bilər. Elgünün üstündən ən azı 2 dəfə maşın sürüldüyü də fakt kimi bildirilən məlumatlardandır və demək ki, bu onun yaşıdları ilə mübahisəsi zəminində də olası hadisə deyil. Cinayətin nəticəsi ilə bağlı bir çox başqa real dəlillər də sübut edir ki, qətl hadisəsi daha yaşlı bir qrupun törətdiyi əməldir. Hələ ölməmiş bir adamın üstündən maşın sürürlərsə, bunu